Allah'tan rəhmət diliyim. Yani onlar gəlində gördünüz, o daş altındakı qayalar vardı. O qayalarla dırmaşdılar və Şuşanı əlbəyəhə döyüşlərini aldılar. Ben bunu açıqlayıram. Siz bunun hamısını bilirsiniz. Yani Allah cənab prezidentimizə can sağlığı versin. O elə bir dəqiq siyaset yürüdü ki, heç ermənilərin özü də gözləmirdi. Belə, yani dərhal, tez və həmişəlik, belə deyək, həmişəlik durdu. Başka ne sualımız? Buyurun hanım, sual veririz. O evden bağlı. Ha, o evden bağlı. O evden... En güzel.